Bakıda qadın bir yaşlı övladının yeməyinə zəhər qataraq qətlə yetirib. Bu barədə Hürriyet TV-yə Suraxan rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, sentyabrın 9-unda Suraxan rayonu Hövsan qəsəbəsində 2021-ci il təvəllüdlü uşağın ölməsi barədə Suraxan rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla zərər çəkmişin anası 2002-ci il təvəllüdü Nərgiz Bağıyevanın uşağının yeməyinə hidrogen peroksid qataraq zəhərləməklə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Suraxan rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Nərgiz Bağıyeva şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İş üzrə istintaq davam edir. İki gündür sosial şəbəkələrdə İranın Ali Dini lideri Əli Xameyinin ağır xəstə olması, buna görə Ali Şuranın toplantısının təxirə salınması barədə məlumatlar yayılır. Şərqi Azərbaycan vilayətinin mütəxəssislər məclisindəki nümayəndəsi Haşim Haşimzadə Hərisi Amerikanın səsinə açıqlamasında iclasın Əli Xameyinin narahat etməmək üçün təxirə salındığını təsdiqləyib. Bu isə müxtəlif iddiaların daha da genişlənməsinə səbəb olub. Xameneyinin vəziyyətinin son dərəcə kritik olduğu, hətta vəfat etdiyi, buna görə də onun oğlu Müctəbanın İranın ali rəhbəri vəzifəsinə hazırlandığı haqqında xəbərlər yayılmaqdadır. Məsələ ilə bağlı İran səfirliyindən verilən açıqlamada yayılan məlumatların həqiqəti əks etdirmədiyini bildirilib. Bizdə olan məlumata görə Xameneyi vəfat etməyib, ağası sağ salamatdır və heç bir problemin yoxdur. O öz işinin başındadır deyə bildirilib. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.